Azərişıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilən bütün ərazilərdə, o cümlədən Kəlbəcər rayonunda yenidən qurma işlərini və fasiləsiz xidməti davam etdirir. RTV-nin əldə etdiyi məlumata görə Azərişıq yeni quraşdırılan güc transformatorlarının işə salınması üçün tədbirlər görüblər. Kəlbəcər rayonunun Zarzəylik kəndində yerləşən 160 kilovatlıq transformatora gərginlik verilib, uçot komplekt qurulub və 0,4 kilovatlıq kabel çəkilib. Həmçinin Qarabağ Regional Enerji Təhcizatı və Satışı İdarəsi, Kəlbəcər Elektrik Şəbəkəsinin xidməti ərazisində yerləşən, isti su istiqamətində yeni çəkilmiş 35 kilovatlıq özünü daşıyan izolyasiyalı naqil kabel xəttinə gərginlik verilib. Quraşdırılmış 160 kilovatlıq transformator montaj olunub və 0,4 kilovatlıq kabel xətti çəkilərək uçot komplekti quraşdırılıb.